Hər vaxtınız xeyir, real interviyaya baxırsınız. Şuşaya atılan İskəndər ballistik raketi. Hazırda biz bu ballistik raketlərin gətirildiyi ünvandayıq, bu qalıqların gətirildiyi ünvandayıq və qeyd edim ki, 44 günlük vətən müharibəsində Ermənistan tərəfi Azərbaycana qarşı müxtəlif növ hərbi sursatlardan, silah və sursatlardan istifadə etdi. Baxmayaraq ki, məğlub oldu, məğlubiyyətə düçar oldu. Və bu silahlardan biri də elə Şuşaya atılan raketlərdən biri Şuşaya atılan İskəndər raketidir ki, bugün bunun qalıqları ictimaiyyətə, media nümayəndələrə təqdim olundu. Və elə istərdim ki, bu haqda mövzunu hərbi jurnalist həmkarım İlqar Mikayılovla müzakirə edim. İlqar, sən özün 44 günlük vətən müharibəsini başlayandan son günə qədər şahidi oldun. Orada istifadə, ermənilərin istifadə etdiyi hərbi sursat, silah, hərbi texnika nə var idisa öz gözündən gördün. Bax, bu haqda qısaca məlumat verməyini istədik. Birincisi, ondan başlayalım ki, həqiqətən düşmən baxmayaraq ki, 44 gün ərzində nə qədər hansı silahdan istifadə eləyir eləsin, fərq eləməz. Məğlubiyyətə uğradı, bəli, və heç bir texnika onların köməyinə gəlmədi. Elə həmin 44 gün ərzində düşmən də çox gözəl bilirdi ki, Azərbaycan yeni taktikadan, yeni strategiyadan, yeni növ silahlardan istifadə edir və bunun qarşısını yenə də düşmən konkret olaraq Sovet hərb elminə uyğun olaraq almaq istəyirdi. Bu isə cəbhənin hər kvadrat kilometrinə uyğun olaraq müxtəlif silah növlərindən maksimal zərbə endirməyi özündə birləşdirirdi. Ona görə də gördük, müxtəlif kalibrli artilleri sistemləri var idi orada, lülləli artilleriyadan söhbət gedir, reaktiv artilleri sistemlərindən, qraddan tutmuş, ta ki smerçə qədər əlində nə var isə hamısından istifadə edirdi və bizim hətta yaşayış məntəqələrimizə smerçlə, kasetli sistemləri ilə atışa tuturdular. Və bir qayda olaraq düşmənin arsenalında olan Toçka, U, Skat və təbii ki, İskəndər raketlərindən istifadə elədi. Bir qayda olaraq İskəndər raketlərinin istifadəsindən bağlı mən nəyi paralel aparmaq istəyirəm? Faşist Almaniyası dərhal mənim gözümün qabağına gəlir. İkinci Dünya Müharibəsi dövründə faşist Almaniyası istər İngiltərə, istərsə Sovet İttifaqı üzərində qələbə qazanmaq üçün əlindən gələni eləyirdi. Və İngiltərəyə də uduzurdu, Britaniya daha doğrusu uduzurdu. Ona görə də Britaniyanın bir çox şəhərlərini, Liverpool idi, Coventry idi, London idi, həmin şəhərlərə qisas silahı adı altında raket zərbələri indirilirdi. Həmin dövrlərdə bir qayda olaraq raket texnologiyası demək olar ki, yox idi. Yalnız faşistlər özləri onun istehsalında çox güclü irəliyə bilmişdilər və V1, V2 raketləri var idi. Və təsəvvürlə İkinci Dünya Müharibəsində bir qayda olaraq o dayan doldurumla aparılan, o beş açılanla aparılan o tüfənc müharibəsində raket texnologiyalarının istifadəsi Böyük Britaniyanın şəhərlərinin nə dərəcədə böyük zərbələr və nə dərəcədə böyük dağıntılar gətirdi. O raketdən qarşı almaq mümkün deyildi və istər Londonda, istər Coventry'də, istər Liverpool'da və bir sıra başqa şəhərlərdə endirilən bu raket zərbələri konkret olaraq dinc əhalinin qırılmasına yönəlmişdi. Və bu gündə həmin raketlərin qalıqlarına rast gəlinməkdədir. İndiyə kimi tapılır, bəli. Və məhz elə bizim müharibədə də artıq düşmən bizə qarşı yenə də həmin o faşist ideologiyasından çıxış eləyərək bizi mümkün qədər çox qırğın törətmək, insanlarımızı qırmaq üçün əlindən gələni elədi. Və bu onun da bariz nümunələrindən biri məsələn bu İskəndər raketləridir. Və İskəndər raketləri barəsində danışanda bir qədər olaraq bu raketlərin nə dərəcədə dəhşətli silah olduğunu başa düşmək çox sadədir. Elementar, hətta mən bura gələndə belə etiraf edeyim, birinci dəfədir mən İskəndər raketini dağıntıları da olsa görürəm. Amma qısa vaxt ərzində mən gəzdim, baxdım və başa düşdüm ki, bu silahlar nə dərəcədə təhlükəlidir. Bu silahların nə dərəcədə istər Şuşaya, istər və yaxud da başqa bir yerə hətta atılsaydı, belə nə dərəcədə böyük dağıntılar törədə bilərdi. Kim verib, necə verib? Bütün bunların hamısı mütləq aydınlaşdırılmalıdır. Araşdırılır. Mütləq araşdırılır və konkret olaraq bu sualın cavabı Azərbaycana verilməlidir ki, bu silahlar Ermənistana necə gəldi, çatdı. Və istərdim İskəndərə elə özünü təhlil eləyəsiniz yaxınlaşaraq. Məsələn, biz çəkilişdən öncə bura gələndə siz qeyd etdiniz ki, burada raketlər var, halbuki kasetli bombalar yerləşdirilib. Bax, bu haqda İskəndər haqqında məlumat verir. İskəndərin adı İskəndər gələndə yalnız bir şəxs qismində onu görmək, bir silah qismində onu görmək düzgün olmaz. İskəndərin modifikasiyaları çoxdur. İskəndər M. M, hələ E-yə çatmırıq. M. İskəndər K və İskəndər E. İskəndər M silahlanmaya qəbul olunmuş variantı və İskəndər M indekslərinə görə hər biri konkret olaraq seçilir. İskəndər M 9
M723 indeksi adı altında tanınır. Ve mesela konkret olarak bu variante gelip çatanda ne demiyorlar? Eğer buradaki gördüğümüz bu yer ki var, aha, bir qayda olarak suallar yaranır ki, hamı da elə böyük əksəriyyət, elə təsirat yaranır ki, raket mütləq gəlib dəyməlidir yerə, yerə dəyən kimi kontakt və partlamalıdır. Və bu onun başlığıdır. İskender M konkret olarak bu variantı götürəndə biz nəyə görürük? Bu başlığın içində əslinə qalsa idarə etmə sistemi yerləşir. İskender raketleri bir qayda olarak start veriləndən sonra güclü yüklənməyə məruz qalsa da manevrlər eləyir və kvazi ballistik trayektoriya çıxır. Kvazi ballistik trayektoriya deyəndə söhbət nədən gedir? Mümkün qədər yüksəyə qalxmır. Aşağı yüksəkliklə uçur və çox aktiv manevrlər elədiyindən 20-30 G yüklənməklə manevrlər elədiyindən onu tutmaq da çətin olur. Digər tərəfdən bir məqamı da sənə diqqətə çatdırım. Bax bu hissəyə bax. Metal deyir. Yox, metal deyil. Aramit görürsən parçadır. Bu raketin stealth texnologiyasına da bir balca yaxınlaşmasına işarə verir ki, məhz bu tip raketleri, məhz korpusu, gövdəsi, parça, metal yox, aramid parçadan olduğundan onu radiolokasiya sistemleri də çox çətinliklə tutur. O məqamını nəzərə almaq lazımdır. Sırf bu radiolokasiya sistemleri üçün, yəni belə bu cür qaçlar. Yəni mümkün qədər bunu hədəf olaraq havada radiolokasiya sistemleri mümkün qədər zəif görməlidir. Və bu raketlerin çox yüksək sürəti var. 5-6 mach götürürük. 2100-2400 metr saniyə təsəvvürlə bu nə boyda sürətlə gedir. Yəni bir qədər olaraq bu silah, hər şey bu silahda ona görə hazırlanıb ki, bu silah mümkün qədər çox dağıda bilsin, mümkün qədər tez hədəfə gəlib çata bilsin. Bu sistemdə gəlib, bu yerinə gəlib çatanda isə burada nələr baş, burada nələr baş, burada belə uzunluqda kasetlərdir. Kasetli bombalar. Bərdə partlayışı yanındadır, Smerç. Orada kasetli başlıq idi. Və həmin o kasetli başlıq eyni ilə buradadır. Bunun üstündə 50-dən artıq belə hazır döyüşə hazır vəziyyətdə başlıqlar var. Bu raket gəlir müəyyən yerdə açılır. Bu başlığın içində olan radio avadanlıq dəqiq hədəfi atəş açmağa, nişan almağa imkan verir. Nişan alınandan sonra artıq hədəfin üstündə bu hissə açılır. Və bu hissənin içində olan bütün o başlıqlar ki, yoxdur döyüş başlıqları, içində hazır qəlpə elementləri ilə birlikdə çox böyük bir sahəyə başlayır səpələnməyə. Səpələnəndən sonra onlar artıq gəlib yerə çatanda partlayışlar baş verir və hətta həmin o başlıqların özünün də yenə modifikasiyasından asılı olaraq onlar yerə dəymədən də müəyyən yüksəklikdə partlaya bilər və təsəvvür edəsən sən gərdə gizlənmişsən və yaxud həyətdə gəzirsən mülki adam olaraq hansısa bir işin dacı gəlsən və düz başı üstündə bu başlıqlar partlayırsa ondan artıq canınızı qutara bilməzsiniz. Bu 100%-lik ölüm deməkdir. Çünki qəlpə yuxarıdan gəlir. Aşağıda dəyib partlasa ayağı və əlvə bədən və dəyib səni yaralaya bilər. Amma yuxarıdan gəlirsə 100% başa qəlpə zərbəsi endirilir. Yuxarı yarım sferadan zərbə endirilirsə bütün zəif yerlərdir və olan hər birinə qəlpənin dəyməsi ölümə yetişib çıxara bilər. Yəni mən nəyi yenə üz istəyirəm, demək istəyirəm ki, bu tip dağıdıcı silahın Ermənistana verilməsi böyük bir sualdır və bu sualın cavabı mütləq verilməlidir. Və İskender Rusiya istehsalı olan bu İskenderin hazırda dünyanın bir çox ölkələrində raketlər istehsal olunur. Hə. Bax bu İskender'e qarşı hansı raketlərdən istifadə olunur ki, məhv edilsin göydə? Dünyadır. Düzdür, orada da müəyyən hərbi əməliyyatlar olub. Hətta dünyanı belə götürəndə dərhal həmin o əməliyyatların gedişatını oxuyanda görə bilərik ki, bu tip silahlar ümumiyyətlə istifadə olunmayıb. Və bir məqam da var, böyük ölkələr arasında imzalanmış yaxın və orta mənzilli raketlərin məhvi ilə bağlı müqavilə var ki, həmin müqaviləyə uyğun olaraq bu tip raketlər istifadə oluna bilməz. Nə baş verir? Originalda bu tip M indeksli raketlərin uçuş məsafəsi 500 kilometrdir. Həmin müqaviləyə uyğun olaraq o raketi istehsal eləyən ölkə onu başqasına sata bilməz. Yalnız öz silahlanmasını qəbul edir, saxlayır, döyüş növbəsində dayanır. Amma biz burada tamam başqa bir şey görürük. Hətta bir neçə yerdə. Təbii. Yəni, tək bir deyil, bir neçə yerdə qalıqları. İskender E indeksi dediyimiz ki, məqam var idi. Onun uçuş məsafəsi 280 kilometrdir və o müqavilə uyğun olaraq bəli, satıla bilər, problem yoxdur. Amma burada biz tamam başqa bir şey görürük. Və əgər bu hədəflərin, bu tip raketlərin havada vurulması ilə bağlı məsələlərə gələndə, bəli, hava hücumundan müdafiə sistemləri və plus
raket əleyhinə müdafiə sistemi deyilən sistemlər var ki, onlar bir qayda olaraq havada olan raketlərin vurulması üçün nəzərdə tutulmuş sistemlərdir. Və həmin raket əleyhinə müdafiə sistemləri bu tip şərti olaraq hava hədəfi adlandıracağımız həmin bu raketi havada vurmalıdır. Və vurur da. Düzdür, bu sistemlər var, bir sıra qabaqcıl ölkələr, o cümlədən Azərbaycanın özündə də bizim raket əleyhinə müdafiə sistemimiz var ki, o özünü müharibədə göstərdi. Yeri gəlmişkən, biz neçə raket hələ havada vurmuşuq, düz olan bir qismi məxfili qrif altında saxlanılır. Amma fakt faxlığında qalır. Biz hələ neçə raketi, demirəm ki, bu tip, amma ümumiyyətlə, düşmənin atdığı neçə raketi biz havada məhv eləmişik. Bir də məni cəlb etdi, nüvə başlığı deyərkən yəqin ki, bunu nəzərdə tutulur, nüvə başlığı. Yox. Yoxsa? Yox, mən dəqiqləşdirim onu. Nüvə başlığı məni onu cəlb edir. Deməli, İskəndər raketinin əslində qalsa döyüş hissəsi, başlığı demək, döyüş hissəsi çox fərqlidir. Qəlpəli fuqas hissəsi var ki, o konkret olaraq yerə dəyəndə partdir. Bəli, onda bu hissə salamat qalmış. Qalır. Bu tipi var ki, kasetlidir. O, havada açılır kasetlərin səpir və canlı qüvvəni məhv edir. Eyni ilə də bu tip kasetli variantı var ki, o havada açılır, konkret olaraq o 2.5 səfələmirəmsə, kumulativ qəlpəli başlıqları var ki, onlar sırf zirehli texnikanı vurmaq üçün nəzərdə tutulur. Çox böyük, qüvvətli bunkerlər var ki, həmin o bunkerləri məhv eləmək üçün beton dələn başlıqlar var ki, onlar gəlib, harası təqribən 2 metrə qədər olan betonu dəlib keçir sürəti hesabına və betonu dəlib keçəndən sonra bu hissəsi çox möhkəm olur. Bak, görürsən, bu indi əslinə qalsa yüngül və yumşaqdır. Amma təsəvvür ki, bu çox qalın metaldandır, çox böyük sürətlə gəlir, betonu deşib keçir və deşib keçəndən sonra bunkerin içində partlayır. Hər bir halda döyüş başlığının çəkisi 480 kilodur. 480 kilo. 480 kilonun müəyyən bir elementlərini çıxırıq. Təqribən 430-410 kilograma qədər partlayıcı maddə var onun içində. Və təsəvvürlə, bu boyda böyük bir partlayıcı maddə istər bağlı bir yerdə və yaxud açıq yerdə partlasa, neçə kvadrat metr, bəlkə də hektarlar da məsahə deyərdim ki, orada ümumiyyətlə hər şey darmadağın eləyir, dağıdır. Plus, İskəndərin bir elementi də var. İskəndər 50 kiloton qüvvəsinə qədər nüvə başlığı daşıya bilir raket olaraq. Və artıq faktiki olaraq İskəndər eyni zamanda taktiki nüvə raketinə çevrilmiş olur. Ona görə bu tip raketlərin satışı, ona görə bu tip raketlərin yayılması ilə bağlı çox ciddi qanunlar, qadağalar var. Biz bəli, ilk olaraq belə bunu sadə raket kimi görə bilərik. Amma onun döyüş hissəsi dəyişəndə o artıq nüvə silahına çevrilir. Və yaxud çirkli bomba deyirlər. İstifadə olunmuş, partlamayan, amma radioaktiv elementləri hansısa bir obyektə, hansısa bir hədəfə çatdıra bilər. Orada partlayış olmasa da radioaktiv fonu çox çirkləndirirsən və bunun müqabilində insanlar xərçəng xəstəliyindən əziyyət çəkə bilər, müxtəlif radioizotoplara görə insanda digər xəstəliklər yarana bilər və bu özü də qadağan olunmuş bir elementdir. Və biraz da uzağa gedir və biraz da vəziyyətini lap belə gərginləşdirmək istəmirəm, amma hər halda reallığı danışa bilər. Metsamor Atom Elektrik Stansiyası. Orada nə bilə bilərik ki, biz Ermənistanın ərazisində Metsamor Atom Elektrik Stansiyası istifadə olunmuş nüvə yanacağından sonradan nəsə düzəltmə mümkündür ya yox. Bu da böyük sual altında qalır. Daşıyıcı var. Bax, o elementlər də var oradakı, onları da nəzərə almaq lazımdır. Yəni, söhbət konkret olaraq bu silahın həqiqətən qorxulu, təhlükəli olmasından gedir ki, onu bizə qarşı istifadə elədilər. Ermənistana gəldi. Haradan? Necə? Və M indeksi 9M723 çox böyük suallar yaradır. Və bu sualların cavabları mütləq tapılmalı və verilməlidir. Bilqar, çox sağ ol. Əminəm ki, o suallar sual olaraq qalmayacaq, cavablar tapılacaq. Ətraflı məlumat üçün çox sağ ol. Mən və tamaşaçılar da əminəm ki, ətraflı məlumat aldı. Bilməyənlər də mənim kimi ən azından məlumatlandı. Çox sağ ol, təşəkkür edirik. Uğurlar. Belə, biz Real TV olaraq Şuşaya atılan İskəndər raketinin qalıqlarının yanından sizə məlumat verdik. Raket haqqında bir çox müzakirə apardıq. Reala baxın, realda qalın.